Qızlar, necə keçirdiniz yeni ili, hə? Arvadlığınızı göstərərsiniz, baxmayın, pişirib düşürərsiniz. Ay, qız, nə pişirib düşürməyə zarafat edirsən? Ay, yox, biz elə evdə oturduq, da bayırda hamı bir-birinin üstündə idi, dedik, bayıra çıxmayaq, hələ evdə oturduq, sifariş elədik. Burası Fərdin özünə demədim, burnumdan gətirdi Fərd mənim. O yeni il, yeni il olmadı mənim. Ay, qız, demişəm ki, qızıl balıq al, oturaq geçən qızardım, şərabla içəydə, geçən. Yo, gedib nə alıb? Balığın o xırdaları var, nədir adı? Çıqqılı çıqqılı. Qırmızısını da, qarasını da, ay qız, hə, kulonla nə özdür, setqa ilə. Deyirəm, niyə də? Biraz alardın heç olmasa. Yavaşı, bundan mən sənə deməmişim. İndi imkan yoxdur, okey, mən Fərdin pulunu saymıram. Qızıl balığa gücün çatmır. Alardın farel, bu da farel yiyərdik. Hə, kürüyü nə edirəm, ay, mən artıq, nə quyruğunu alıb gətirərdin. Yəni, belə şeylə eləyir, arada adam biraz əsəb keçirdir. Amma ev yoxdur da, neyini, bu ildə belə olsun. Sənin də dərdin böyüdüyüm. Allah başqa dərd verməsin, Allah səbir versin can. Sən nə edin Fəridə? Nüşü, biz heç bayırda oturduq, rezerv eləmişdik. Hələ uşaqları attıq mama gilə, birbaş keçdik restorana. Şükür biz cəmlə, yəni, hər şeydən yedik, amma... Yəni, mənim də natiq əsəbləşdirdim. Demə, bundan şefi, bunlara yeni üçün, novogodni, maşın ədəyirik. Natiqə gətirib maşın ədəyirik, bazı maşının üstü yoxdur. Yəni, başa düşdüyə pandemiya, hamının rüsva edib, yəni, hamının əli aşağıdır. Də yəni, gücün çatmırsa, niyə eləyirsən də bu jəsti də? Üstü olan maşın olsun. Üstü yoxdur, maşının bir tərəfi yoxdur. İndi biz neyini onu servisə verəcəkdirək, bir də xərc üstünə. Yəni, belə şeylər də biraz adamı şey eləyir. Sən neylədin, Nüşabə? Ay, qız, sizin bu problemləri görəndə mən deyirəm, az mənim problemlərim problemdir ki, ay, qız. Dürüm, mənim problemlərim. Belə problemlərimiz olanda yönləndirin biz tərəfə. Valla, biz öhdəsindən gələn. Mən heç nə elə dolma aş stal içində. Dilimə də öyrək ki, üçünü bir yerdə deyirəm. Dolma aş stal içində, elə eyni, hə. Nuş olsun, Nüşabə, nuş olsun. Ay, qız, şey danışmadım sizə. Demin, biz oturduğumuz restoran yanmasa da, qırğın qiyamətə qapışma oldu da. Ay, qız, qız, pendir istəyib, gətirib iylənmiş belə naski yiyivərən pendiri qızın yanına gətirib. Abi, abırçılıq vaxtıda. Hansı restoranda o? Tez mənə dinən Fəridə deyim, gedməyə ora. Qızlar, bu kasıbçılığın Allah üzünü qara eləsin. Siz nələr yaşıyırsınız? Ay, başınıza dönüm. Ay, qadovuza alım, hə. Al, fikir eləməyin, ürəyinizə salmayın, keçər.